iyulun 25'inde olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli keçəcək, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-25 dərəcə, gündüz 33-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 753 mm civə istimun, nisbi rütubət gecə 75-80%, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava gözlənilir. Bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər dağlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27 dərəcə, gündüz 35-39 dərəcə isti. Dağlarda gecə 15-20 dərəcə, gündüz 25-30 dərəcə isti olacaq.